Vedibasarın gözəl günləri idi. Hər kəs öz elində obasında, doğma yurd yuvasında firavan ömür sürürdü. Yavan çörək belə bal şirinliyi ilə yeyilirdi. Həyat bulaq kimi qaynayır, ocaqlar tüstülənirdi. Böyük Vedi rayonunun Böyük Vedi kəndində Bilas Şadlinskinin ocağının tüstüsü daha gür çıxırdı. Hamı bu evə yığışıb şadyanalıq edir, Bilas müəllimə göz aydınlığı verirdi. Bu ocaqda bir oğlan uşağı dünyaya gəlmişdi. Adını Vaqif qoydular. Sanki Bilas müəllimin ürəyinə dammışdı ki, bu uşaq böyüyəndə əksər elmlərə vaqif olub dünya şöhrətli alim olacaqdı. Bu dövrün ümumi mənzərəsi 15 yaşından əlinə silah alıb erməni daşnaqlarına qarşı vuruşan, 3 dəfə didərginlik həyatı yaşayan, qırmızı əmək bayrağı ordenli, Lenin ordenli, görkəmli pedaqoq Bilas Şadlinskinin radio çıxışlarında geniş əks olunur. Bir gün Sarı Şadlinski çağırdı, dedi ki, eşitmişəm siz. Sanatı yoldaşlardansınız. İstəyir ki, rayon mərkəzində bir axana təşkil edir. Onu idarə edə bilərsən, səni müdürüm. Dedim, məsləhət düşsəniz, olar. Nəhayət, rayon mərkəzində bir axana təşkil edirlər. Şöylə bir böyük çayxana binasını təmir edib, bir axana edə bilər. Orada yeni küçəsi yaradır. Mən cavanları qaydaqlarım, bəyək ki, Bizim familiya Şadlinski familiyasıdır və tayfamız Şəddadilər nəslinin nümayəndəsi İbn Şəddadın nəvəsi və yaxud da nəticəsi onu dəqiqləşdirə bilməmişik. Binnətəli Sultan bizim ulu babamız olub. Binnətəli Sultanın Aslan Sultan və Fətih Xan adlı iki övladı olub. Çünki o vaxt Şəddadilər dövlətindən sonra sultanlıq idi. Sonlar isə Fars hökuməti, yəni İran hökuməti əsarəti əlinə aldıqdan sonra xan ləqəbi verirdilər, rütbəsi verirdilər, nətər adlandıraq onu. Ona görə də Fətih xan ikinci oğlunun adı olubdur. Böyük oğlu Aslan Sultan təxminən 1700-cü illərə təsadüf edilir onun anadan doğulması. Mən bunu ona görə deyirəm ki, 1808-ci ildə Vedi çuxurunda, Vedi çayının ətrafında Aslan Sultan Şadlinskinin, o vaxt Şadlının Rus canişini, yəni Qafqaz canişini, imperatorun Qafqaz nümayəndəsi General Paskeviçdən görüşü zamanı Paskeviçin əlimizdə olan imperatora yazdığı məktubdan məlum olur ki, o yazır ki, Vedi çuxurunun Axsaqqalı və yaxud Vedi çuxurunun rəisi Aslan Sultan Şadlinski ilə görüşdü
və OVD çuxurunda olan 2-3 erməni kəndinin qırğından saxlanması üçün xahiş etdim və onun əvəzində mən dedim ki, burada olan azərbaycanlı kəndlərinə dəyməyəcək. Aslan Sultanın Hüseyin Sultan və Kəlbalı Sultan adlı, bir də Niftalı Sultan adlı 2-3 evladı olub. Bu evladlardan Hüseyin Sultanın Bəşir bəy adlı, Kəlbəli Sultanın Xanbaba bəy adlı evladları dünyaya gəlib. Bəşir bəyin Məşərəf xanım, Şirin xanım, Heydar bəy, Abbasqulu bəy, Nəsrullah bəy və İbo bəy adlı evladları dünyaya gəlib. Xanbaba bəyin də Fərəc bəy, Bəhlul bəy, Abbasqulu bəy, bu Abbasqulu bəy Şadlinski buradan gedir, Abdullah bəy və Əşrəf bəy adlı evladları dünyaya gəlib. Bəşir bəyin evladlarından olan deməli Heydər bəyin oğlu Bilas, o dövrün adından desəm bəydi, onun da evladı mənəm. Vagif Şadlinski 1968-ci ildə tibb institutunu fərqlənmə diplomu ilə bitirib. Kafedra müdiri, prorektor vəzifələrinə qədər pillə-pillə, zəhmətlə yoğrulmuş bir ömür yolu keçib. Və bu ömrün Azərbaycan təbiətinə, Azərbaycan tibb elminə bəxş elədiyi elm əsərlərin siyahısı çoxlarının qeyd elədiyi qədər zəngin və məzmunludur. Xaricdə və Azərbaycanda dərc olunmuş 163 elmi əsər, 6 dərslik, 1 orijinal anatomiya atlası, 10 dərs vəsaiti hələ siyahını tam əks elətdirmir. Görkəmli alimin elmi məqalələri 40 ölkədə çap olunub, ona şöhrət gətirib. Özü dəfələrlə Çin, İran, Türkiyə, Yaponiyada və digər ölkələrdə çox mötəbər elmi məclislərdə Azərbaycan elmini ləyaqətlə təmsil edib. Şübhəsiz, bütün bunların arxasında alimin böyük elmi potensialı, zəhmətsevərliyi və elmi ictimaiyyətdə özünü təsdiqləməsi durur. Bugün tam cəsarətlə demək olar ki, Vagif Şadlinski çalışdığı sahədə artıq öz məktəbini, öz dəsti xəttini yaradanlardan və diktə eləyənlərdən biridir. Əsrin əvvəllərində Qərbi Azərbaycanda erməni azğınlığı tüğyan eləyəndə, Dedibasarda xalqa axsaqqallıq eləyib Azərbaycanın haqq, ədalət mübarizəsi tarixinə şanlı səhifələr yazanlar da bu nəslin nümayəndələri idi. Bugün tarixən xalqımızın bizə əmanət etdiyi, bütün dəyərləri özündə yaşadan, soyadından gələn böyük məsuliyyət yükünü şərəflə daşıyan belə soydaşlarımızdan biri də dünya şöhrətli alim, görkəmli ziyalı və ictimai xadim, hər şeydən əvvəl ləyaqətli insan və əsl vətəndaş olan Vagif Bilasoğlu Şadlinskidir. Azərbaycan Tibb Universitetinin prorektoru, UNESCO-nun Kadrlar Akademiyasının anatomiya professoru, New York Akademiyasının həqiqi üzvü, Rusiya Təbiət Elmləri Akademiyasının həqiqi üzvü, Qara Dəniz ətrafı, Baltik yanı və Dunay ətrafı ölkələrin anatomiya və patologiya cəmiyyətləri idarə heyətinin üzvü, Beynəlxalq Anatomlar Assosiasiyası Koordinasiya Şurasının üzvü, Azərbaycan Milli Yaradıcılıq Akademiyasının tibb doktoru, Azərbaycan Ziyalılar Cəmiyyətinin vitse-prezidenti və fəxri doktoru, Hacı Zeynalabdin Tağıyev və Yusif Məmmədəliyev mükafatları laureatı, əməkdar həkim Vagif Şadlinski. Bütün bu adlar və titullar Vagif müəllimin görkəmli alim, dəyərli insan, əsl ziyalı kimi respublikamızda və xaricdə necə böyük hörmət, nüfuz qazandığını çox dolğun əks elətdirir. 1997-99-cu illərdə bilavasitə onun rəhbərliyi ilə müəlliflər qrupu insan anatomiyası dərsliklərini yenidən işləyərək əlavə və ixtisarlarla dərc etdirmişdir. Diqqəti çəkən odur ki, çox böyük ehtiram və qədir bilənliklə mərhum Kamil Balakişiyevin adı müəlliflər heyətində saxlanmışdır. Azərbaycan tibb tarixində ilk dəfə olaraq anatomiya atlasının yaranması da Vagif Şadlinskinin adı ilə bağlıdır.
Bugün Azərbaycan Tibb Universitetinin kollektivi fəxrlə qeyd edə bilər ki, onun rəhbərlik etdiyi insan anatomiyası kafedrası dünya tibb institutları arasında zənginliyi, səliqəsi ilə analoqu olmayan bir kafedradır. Hamı yaxşı bilir ki, bu ancaq Vaqif Şadlinskinin sənətinə, tibb elminə olan münasibətinin, gərgin axtarışlarının nəticəsində və işinə tələbkar münasibəti ilə əldə edilib. Bütün bunlar Vaqif müəllimin 60 il ərzində əldə etdiyi nəticələr idi. Son 15 il ərzində ömrünün kamillik, müdriklik çağında Vaqif müəllim daha böyük uğurlara imza atdı. 2001-ci ildə Beynəlxalq Morfoloqlar Assosiasiyasının Koordinasiya Şurasının üzvü, Sağlamlıq Tibb Jurnalının Redaksiya Şurasına üzv seçildi. Vektor Beynəlxalq Cəmiyyətinin Azərbaycanda keçirdiyi, Azərbaycanın 100 görkəmli alimi layihəsinin fəxri diplomuna layiq görüldü. 2002-ci ildə Avropa Patoloqlar Cəmiyyətinin İdarə Heyətinin üzvü, 2003-cü ildə Tiflisdə Kliniki Eksperimental Tibb Jurnalının Redaksiya Şurasının üzvü, 2004-cü ildə Kazan şəhərində anatomların 7-ci Beynəlxalq Konqresində Beynəlxalq Morfoloqlar Assosiasiyası rəyasət heyətinin üzvü, 2004-cü ildə Rusiya Federasiyası Tibb Elmləri Akademiyasının akademiki, 2004-cü ildə Qafqaz Xalqları Akademiyasının vitse-prezidenti seçildi və həmin il Qafqaz Media İctimai Birliyinin təsis etdiyi fonendoskop diplomu ilə təltif olundu. Vaqif müəllim 2008-ci ildə Türk Dünyası Araşdırmaları Uluslararası Elmlər Akademiyasının akademiki seçilməklə Akademiyanın Beynəlxalq Qızıl Ulduz medalına layiq görüldü. 2009-cu ildə Birləşmiş Millətlər Təşkilatının Beynəlxalq Mükafat Komitəsi tərəfindən 1-ci dərəcəli Hipokrat ordeni ilə təltif edildi və elə həmin il Almaniyada Avropa Təbiət Elmləri Akademiyasının akademiki seçildi. 2010-cu ildə Əməkdar Elm Xadimi Fəxri adına layiq görüldü. Bizim gözəl gənclərimiz çoxdur, savadlı gənclərimiz çoxdur. Bu ilə bizim universitetin tələbələrinin 20-yə qədər mütəxəssisimiz, yəni universiteti bitirən tələbələr Almaniyada, başqa ölkələrdə qazanıblar, magistraturanı gedib qəbul olunublar. Vaqif müəllim son dərəcə tələbkar və ciddi insandır. Amma nəvələrini, balaca Vaqifi və Abbas Qulubəyi görəndə bu ciddilikdən əsər-əlamət qalmır. Vaqif müəllim bu zaman özünü tamamilə fərqli bir dünyada hiss edir. Olduqca gözəl ailə başçısı, qayğıkeş ata, mehriban babadır. Vaqif müəllimin 4 övladı, 10 nəvəsi var. Övladlar ali savadlı, nəvələr ədəb ərkanlı. Şadlinskilər şəcərəsinin daşıyıcıları, Vaqif müəllimin yetirmələri başqa cür necə ola bilər ki?
Vaqif Şadlinski həmişə özündən çox haqqın, ədalətin, xalqının, vətəninin, yaxşı insanların tərəfindədir. Hamımızın sevdiyimiz, ədalətdən gözəl yazan Sabir nədir? İnsanı insan eləyən farədir, farənsiz insanın üzü qaradır. Yaxud mahnılar da oxuyurlar, sən nə yamansan, ay pul, adam yıxansan, ay pul, bu da var ha. Yəni, çox pulluluq təkəbürlük yaradır, laqeydsizlik yaradır, başda dumanlıq yaradır. Özdə o çox pullu əməklə, alın təri ilə qazanıb hissəsə, yığılıb gəlibsə, o pulu qazanan insan əl açıq olur, qonşuya, obisinə əl tutan olur, xeyirxah olur. Yaxşı oxuyan hər tələbəsini, müəllifi olduğu hər kitabını, xalqına gərəkli olan kiçik bir elmi əsərini də öz övladı bilir. Bir tələbə 300 minlik maşınla gəlir, o maşın qapının ağzında durur, tələbəni gözləyir dərsin axırına qədər, sutka ərzində. Bu korpusdan o korpusa gedir, hətta müşahidə edirlər. O birisi tələbədə səhər-səhər bu tıxaçılardan zulümlən özünü çatdırır. Bir müəllim də deyir, yox, sən 5 dəqiqə gecikmirsən, içəri girmək olmaz. Amma bu birisi tələbə də görür ki, bu, o tıxacda gələn, yağışda gələn, soyuqda gələn tələbə əziyyət oxuyur. O birisi də yüksək qiymət edir. Və burdansa o böyüyə nə tər hörmət edəcək? Heç bir hörmət edir. Ona görə də küçədə gedirsən, tələbə salam verir. Bloka girirsən, qonşu salam verir. Orta məktəbdə tələbə şagird bu gün dərsə gedir. Müəllimə hörmət, ədəb qaydaları yoxdur. Ömrünün 75 ilinin 45 ilini elmi pedaqoji fəaliyyətə həsr etmiş yubilyar akademik yazıb yaratdığı əsərləri, cismani yadigarlarını həyatının çırağı sayır. Qoy bu çırağın işığı daha gör, ömrü daha uzun olsun.